Bize köme geleyen yoktu kardeş. Biz boşluyuz. Problemine çare aktaranlar. Biz hazırdan eraziyiz. Eli her yerden üzülenler. Oradan yardım edelim size. Bu yolda biz sizin ilkin tercihli yardımınız olacağız. Bizim işimiz biz onu araştırır. Problemlerin minüzü var. Bizimse bir yolumuz var. Bütün məlumatlar. Sizin sözünüzü çatdırmaq. İmkan verir. Sen burada yaşamışsın. Bir vəziyyətdə yaşayırım burada. Sen uzun sözün kısası Allah'a ümid kalmışsın. Bəli. Problemler məngənəsində boğulan sakinler. Günün 24 saati problemlerinizi bize etibar edin. Buyurun, buyurun. Onların ilkin reaksiyasını da bizden gözlüyün. Herhangi olan ifadətlə nə danışa bilərsiniz? Bizim çektiğimiz əziyyətdə oranı da çektiğimiz. Yoksa verin, misin? Ben bilirəm. Sizin əziyyəti orada gedir. Gəlsin mənim evimdə qoysun, qoysun yerə. Həstəmiz evdə var. Uşağın boğazından kəsirir. Əsas problemimiz yol problemi. Yolumuz yox. Sən nə yaxın? Həftə içi 5 gün saat 22:00-da ilkin xəbərdə görüşəcəyik.